Sən xəbərdar olduğun üçün hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Allah-u Teal bir kəramətli kitab verib bizə. İnnehu lə Qur'anun kerim, fi kitabim məknun. O bağlı bir kitabdır, hər kəs ora əl uzada bilməz. Hər kəsin işi deyil ona toxunmaq. Dalıcandır, la yeməssuhu illəl mutəhhərun. Onu ilə təmasa girməz, ona məss eləməz, toxunmaz, la yeməssuhu. Təmasa girməz onu ilə, məss eləməz onu. Kim olmayan? Mutəhhər olmayan. Mutəhhər nədir? Pak, tahir, yox. Mən pak olum, tahir olum, günahlardan uzaqlaşım, heç bir günah eləməyim, o təhavrətə gəlim çıxım. Mən Qurana toxuna bilərəm, yəni bildizdə hansı toxunmaq mənasına girə bilərəm? Yox, onun üçün mütəhhər olmaq lazımdır. Mütəhhərlə tahirin fərqi var. Tahir pakdir, mütəhhər isə pak olunmuşdur. Gəlir Allah tərəfindən pak olunasan. Niyə? Axı bu vaxta qədər dedi, göndərən kərim, gətirən kərim, verilən kərim, yer kərim, vaxt kərim, hamz kərim. Bu ta o mənşədən kəramət tapa-tapa gəlib, axı hər adam ora girə bilmir. Hər pak ora girə bilmir, insan pak olur, tahir olur, mütəhhərə yol tapır. Mütəhhər kimdir? Pak olunmuşlar kimdir? Əzab surəsində Allah Teala deyir onlara. Deyir ki, innəmə yalnız və yalnız yuridullah, Allah iradə edir, liyuzhibə, ki aparsın, uzaqlaşdırsın, ankumur rejs, sizdən bütün pislikləri. Bütün biz kimdən gedir söhbət? Əhləl beyt, yəni mövzu əhli beytdir. Və yutahhirəkum tathira, sizi bir pak eləmək pak eləsin ki. Yutahhirəkum tathira, iki dənə pak eləmək gəlir, bizlərdə var ha. Biri sənə hissləndirir, deyirsən ki, indi sənə döyəcəyəm o. Biliyorsan, lap çox hissləndirir, deyirsən ki, sənə indi bir döyməyi döyəcəyəm. O iki dənə deyirsən bunu. Yutahhirəkum tathira budur. Elə bir pak eləmək ki, burada incəliklər var. Demir, siz çirkikdir, sizi pak elədim. Deyir ki, ritsi qoymaram, sizə yaxın gəlsin. Pisliyi qo, toz qondurmaram üstünüzə, o mənada. Bunu Allah Teala bu insanları niyə qərar verir? Və cəəlnahum əimmə. Ne üçün idi bu? Yəhdunə bi əmrinə, insanları hidayət eləmək üçün. Necə ki, Quran hidayət eləyəndir? Quran kəramətlidir, Quranın müəllimi də kəramətli olmalıdır. Allah tərəfindən pak olunmalıdır, seçilməlidir. Quran müəllimi, Quranı öyrədən, əhl-i beytdən gedir söhbət. Hər pakdan olmaz, gəli o əhl-i beyt olsun. Allah tərəfindən pak olunsun. Hər işin başına hər adamı qoymazlar. Allah-u Teala məxsusi bir iş idi ki, o nazil olanda deyir ki, Peyğəmbərə deyir və mağadral kəmal leylətul qadr, leylətul qadr xayrun min əlifi şəhər, sonra deyir, tənəzzəlül mələkəti və ruh. Ruh ayrıca bir mələkdir, məxsusi mələkdir ki, ancaq Quran nazil olanda inər gələ. Bundan gedir söhbət. Yəni, Allah məxsus bildiyi xas bir iş üçün müəllim təyin eləyir. O müəllim kimdir? Mütəhhərlər. Mütəhhər kimdir? Əhzab surəsində deyir ki, mütəhhərlər bu kəslərdir ki, Allah öz onları pak eləyib. Bizim pak eləməyimiz nə? Biz özümüzü pak eləyirik, cəmiyyət bizi pak eləyir və yaxud biri o birini pak eləyir. Bu, o paklıqdandır.
Buradakı paçlıq fərqli paçlıqdır. Bunlarda heç tərki ula olmamalıdır. Bunlar o qədər paçdılar ki, paç zatın içərisinə girəcəklər olar. Yəni onlar kimlərdir? Onlar danışan Quranlardır. Bu o deməkdir. Onların danışığı Qurandır, onların hərəkəti Qurandır. Əgər Quranı yığışdırsan, hansısa bir məsumi götürsün, o məsumun hərəkətini, o məsumun işini diqqət elə. Qələmə olsun, çevirib olacaq Quran. Təhlil eləsin onun həyat tərzini, həyatını və yaradıcılığını çevirib olacaq Quran. Quran varsa, nə ehtiyac var ona? Onu təhlil eləyən. Ümumiyyətlə, bunlara nə ehtiyac var? Bunlar nümunədirlər. Diqqət elə. Allah-u Teala Peyğəmbərimiz üçün nə deyir? Deyir ki, o Peyğəmbərdə sizin üçün nə var? Gözəl nümunələr var. O Peyğəmbər kimdir? Rəhmətən lil aləmin. Bunu yadınızda saxlayın. Peyğəmbər kimdir? Aləmlərin rəhməti. Rəhmətən lil aləmin. Niyə? Quran var idi də, yox, praktiki sən görməlisən ki, insan belə olmalıdır. Bu boyda rəhmətən lil aləmin iş görür, deyir bir dənə işi yerinə yetirməsin, risalətin tamamdır. Din hasan kamil olar. Bir nəfər var, İslam dini bir nəfərin gəlib sənin yer və keçməklə kamil olacaq. Onu təyin elə, din kamil olsun. Dini kamil eləyən kişi kim idi? Dini kamil eləyən kişi. Kimdir? Əli. Əlinin iki övladı var idi, Həsənəyn, İmam Həsən, İmam Hüseyn. Təsəvvür eləyin, o Həsənəyn kimdilər? O Həsənəyn cənnət əhlinin ağalarıdır. Cənnətin ağalarıdır bunlar. Məqamlarına bax. Bu kifayət qədər hədisimiz var da, ehtiyac yoxdur da, filan kitab, filan səhifə. Hə? Cənnət cavanların ağaları kimdir? Həsənəyn. İndi diqqət edin. Bunları Allah Taala qeyd eləyir. Baxın bunların həyatına, bilin ki, Quran nə cür insan yetişdirmək istəyir? Praktiki olaraq. İndi bu məsumların arasında bir nəfə var ki, bir nəfə var ki. Onun mövlududur. Onun mövlud ərəfəsidir. İndi o gör kimdir? Bu o adamdır ki, rəhmətən lil aləmin ki, Peyğəmbər üçün deyirik, o rəhmətən lil aləminin ürəyinin rahatçılığı, qəlbinin sevinci. Ümmi Əbiha, atası deyir ona fəda olsun, atasının anası, yəni Fatimə, Peyğəmbərin neydi? Rahatçılığı. Fatimə Peyğəmbərin neydi? Rəhməti. Rəhmətən lil aləminin neydi? Rəhməti. Diqqət elə, ona görə təqdim olanda Kisa, hədisi Kisada deyir, deyir, bu Fatimədir. Və əbuha, və bəliha, və bəniha. Niyə? Onu ilə atasıdır, həyat yoldaşıdır, balalarıdır. İllətül iləl, budur səbəblər, səbəblərdir. Aləmlərin rəhməti Peyğəmbərdir. Peyğəmbərin rəhməti Fatimədir. İslam dinini kamilliyə çatdıran Əlidir. Qədirxumdan sonra dedi ki, kamil din kimi Allah qərar verdi bu İslam dinini. Hə? Dini kamilliyə çatdıran Əlidir. Əlini kamilliyə çatdıran Fatimədir. Bir sünniyə görə Əl-izdivacı nisfiddin. Evlənməklə din kamala çatır. Peyğəmbər hədisində evlənəndə din, insan dini kamilliyə, Həzrət Əlinin dinini kamil eləyən kim idi? Xanım Zəhra idi. Cənnət cavanlarının ağası əgər Həsənəyndirsə, İmam Həsən, İmam Hüseyndirsə, onlar üçün analarının ayağının altı cənnətdir. Gör, indi o şəxsin məqamına bax, o şəxsin böyüklüyünə bax ki, bu kəramət yolunda gedənlərin, başında diyananların, lap alilərinin, Həzrəti Peyğəmbərə Allah-u Teala deyir ki, inna teynə kəl kulsər, sənə o mənəvi çoxluğu verdik. Buna görə Allahuva namaz qıl
və dəvə kəskinə fikir verirsən. Bu aliliyi həmən o yolda gedənlər nə qədər hüccətlər varsa, o hüccətlərin biri deyir ki, biz sizə hüccəti, o bizə hüccətdir. Hanım Zəhra bizim hüccətimizdir. Biz onu başa düşməliyik. O Cəbrail əleyhissalam üçün ki, Allah Teala deyir ki, Rəsulün Kərim, kəramətli bir elçidir. Neçə-neçə peyğəmbərlər Cəbrailin üzünü görməyib, böyük-böyük peyğəmbərlər olub ki, həyatlarında bir dəfə görüb, xanım Zəhra salamullah əleyhanın adlarından da biri mühəddəsədir, hədis deyən mühəddəsə. O bilirsiniz niyə görədir? Məqamın bir dənə böyüklüyünə baxın ki, atası dünyasını dəyişəndən sonra 75 gün Cəbrail hər gün gəlir ona təzəlli verir. Kifayət qədər hədislər var və anamın kitabı məsələsi ki var, ki oradan çox şeylər öyrən. İmam Sadıq əleyhissalam deyir ki, o xanımın kitabından biz çox hikmətlər öyrənirik, həmin o kitabdır. Ki Cəbrail əleyhissalam 75 gün gəlib bu xanımın yanına. Ta ölən gününə qədər, şəhid olan gününə qədər. Ki bu kimdir? 18 yaşında bir qız, hansı ki evindən, mətbəxindən bayra çıxmayıb, atasına nümunəvi qız olub, həyat yoldaşına nümunəvi zövcə olub, balalarına nümunəvi ana olub, dili Quran zikr eləyib, əli mətbəx işi görüb və ancaq bu komanın içərisində bir cahcalar, bir cənnət yaradıb ki, bütün dünya onun əzəməti qarşısında heyrətdədir və sonuncu hüccətdir ki, onun həyatında mənim üçün böyük nümunələr, böyük örnəklər var. Allah bugünü bizə mübarək qərar versin. Allah o şəxsin, o böyük şəxsin şəfaətini bizə nəsib eləsin inşallah.